Təxminən 10 mart aksiyası ilə bağlı təşəbbüs göstərib gedənlərdən biri də mən idim. Və miting başlayan kimi üç qurban mən oldum, belə deyərdim. Həbs olunan. Məni qolumdan tutub aparan Çevik Polis Alayının əməkdaşları isə plazanın arxasında bir qrup Çevik Polis Alayının əməkdaşları olan bir qurğa saldılar. Mən orada döydülər. Belə deyərdim. Müxtəlif bədən xəsarətləri aldım. Sonra da məni oradan maşına tulladılar. Biz maşında 8 nəfər olaraq Nəsimi rayon 22-ci sayılı polis bölməsinə getdik. Orada bir gün qaldıq və bu gün də məhkəməyə gəldik. Məhkəmə haqqımda 300 AZN məbləğində cərimə kəsdi. Mən orada hakimə də bildirdim ki, bu qanunsuzdur. Çünki İnzibati Xətərlər Məcəlləsi qondarma bir qanundur. Bu qanun bizə imkan vermir ki, biz vicdanımızı önləyək, önləsin və aksiyalarda iştirakımızın qarşısına alsın. Və sağ olsun, dövlət tərəfindən ayrılmış vəkil də məni müdafiə elədi və o da bildirdi ki, mənim qohumlarım belə şəhid olublar, müəmmalı şəkildə hərbi də həlak olublar. O da hakimdən istədi ki, məni bəraət versin. Amma sonda isə hakim mənə 300 AZN məbləğini cərimə kəsdi. Mən insan verəm, bunun özü də qanunsuzdur. Çünki bilirsiniz, əsgər ölümləri tali üçlü bir məsələdir. Bu bir dəfə baş vermir, iki dəfə baş vermir. Hər gün demək olar ki, müxtəlif hərbi hissələrdə müəmmalı şəkildə ölümlər baş verir. Və bizim də əsas məqsədimiz o idi ki, dünən 10 mart aksiyasında əsgər ölümləri yox deyə. Artıq bu durmalıdır. Çünki ordu quruculuğunda olan bu qapalı sistem, orada baş verən bu naqisliklər cəmiyyəti narahat edir. Və biz də vətəndaşlar olaraq çıxıb buna gənclər olaraq etirazımı bildiririk və hesab edirik ki, düz etmişik. Vicdanımızın səsində qulaq asıb ora gəlmişik. Mən sənin sifətində müəyyən izlər görürəm, sanki fiziki təzyiqə məruz qalman haqqında. Bu arada nə deyə bilərdin? Mən deyim ki... Aksiyadadır, yoxsa nəsə başqa bir şeydir? Mən dünənləri aksiyada dediyim ki, məni bir qrup Çevik Polis Alayının əməkdaşları arasında salıb gördülər. Mənim sol qolum demək olar ki, işləmir, sol böyrəyimdə şiş əmələ gəlir. Sağ ayağımı tam basa bilmirəm. Oturaq vəziyyətdə dura bilmirəm mən. Və mən buradan birbaşa olaraq həkim müayinəsinə gedirəm. Yəni mən fiziki xəsarətlər almışam ciddi şəkildə. Nə deyək ki, əsgər ölümlərinə son deməyə gəlmişdi. Hakimiyyətə qarşı da öz etirazımızı bildiririk. Daim də bunu davam etdirəcəyik. Və aksiya zamanı mən tutarkən iki polis aparırdı, qarşıdan gələn polis zərbi ilə zərbə yendirdi, xəsarət yetirdi. Kim gedəcək bundan? Daim günü hələ gedir, bir dədən keç görək qoyaqdır, təsdiq də salır. Bağlı. Şalakka bağlı.